Bir tane hadis diyeyim size. Saffan İbni Mehran, Kufi. Bu sahabedir. İmam Sadık'ın, İmam Musa Kazım'ın sahabesidir. Buna dediler Cemmal. Cemmal ne demekdir? Develeri kiraya verirdi. Cemel deve demekdir, de bilirsiniz. Cemel devedir. Bu da deve işiyle meşgul idi. Cemmal kiraya verirdi. Bir paç adamıydı. Paçlığına meşhur idi. İmamların sevimli sahabelerinden biriydi. Neçə imamın. Bir gün geldim İmam Musa Kazım Aleyhisselam'ın yanına. Dedi ki, Səffan, əməllərindən xəbərdaram və imzalayıram. Pak adamsan. Əməllərindən xəbərdaram. Çox gözəl əməl sahibisən və pak adamsan. Əməllərimi imzalayıram. Amma bir dənə işim var pisdir. Bir işim var o pisdir. Hansı iş? Maraqlıdır da buna hansı iş? Deyir ki, Harun Ər-Rəşidə dəvələrini kiraya vermisən. Deyir, bəli. Deyir, o pis işin, o pis işin axırı pis eləyər yani. Deyir ki, sənə qurban olum, canım sizə qurban olsun. İmama deyir, canım sizə qurban olsun, haram səfər üçün verməmişəm, həc səfəri üçün vermişəm. Mən haram iş üçün, haram işinə şərik olmamışam. Həccə gedir, həcc üçün vermişəm. Deyir, niyyətində var ki, o sağ qayıtsın oradan. Niyyətində var, sağ qayıtsın. Deyir, dedim ki, hələ kirayəni o vaxt tam ödəmirmiş. Yarısını vermiş, yarısını gələndə. Sən də kirayəvi qaytarması üçün niyyətində var ki, o sağ qayıtsın, bəli. Bir zalım adam, əhli beyt düşməninin bu qədər yaşamasını istəyirsən, ha? Var olmasını istəyirsən. Bu təhlükəli bir haldır sənin üçün. Quran buyurur ki, zülm əhlinə meyl eləməyin. Nəinki onlarla şərik olmayın. Meyl eləməyin. Və lə tərkənu iləl-lədinə zələmu fətəməssəkumun nar. Deyir, zülm əhlinə meyilləməyin. Ürəyinizdə meyillənsəz cəhənnəm odur sizə toxunur. Heç nə, heç bir şəriklik yox. Sadəcə meyilləndisə, buyurur ki, cəhənnəm odur sizi də yandırar. Pak səhabədir, imamlar hamısı ona aşiqdir. Amma görürsən bir dənə məsələn deyir ki, bax bu imam deyir. Elə bir şey bəş tuturuyor, imam görür ki, bu bir dənə mikrobdur. Buna diqqət eləməsə, düşsə, aqibətin xarab eləyər. Cəmaatda, insanlarda günah haqqda təsəvvür yanlışdır. Elə bilirlər ki, günah adamların zərərinə deyil, ancaq Allah narahat olur. Deyir, filan şeyləri eləmə, bunlar da onu eləyəndə Allahı narahat eləmiş olurlar. Bu səhvdir. Maraqlısı budur ki, zərbəni özümüzə vururuq, Allah adını günah qoyur və özünə aid eləyir, o narahat olur. Niyə? Çünki o bizi sevir. Dünən bu barədə ətraflı danışdıq. Deyir, özünə zərbə vurmuşsan günahla, ged Allaha dinən, dinən ilahi, zələmtü nəfsi, özümə zülm eləmişəm. Sən məni xilas elə. Günah, tövbə bir üstünədir, özünə zərbə vuran adamın təcili olaraq özünü Allaha çatdırması ki, qan götürdü məni kömək elə. Belə bil. Özüm özümə zərbə vurmuşam, tez mənə kömək elə qurban olum, Allah dir eləyib, qaytarım təzdən. Günahı düz başa düşək. Bəziləri elə bilir ki, bir dəstə adam mömin olub. Mömindirlər bunlar. Allaha bağlanıblar. Allahla müqavilə bağlayıblar. Allah deyib da bunlar mömindir axı. Allahları ilə danışıblar. Falan filan işləri görmə. Deyib yaxşı. Falan işləri görmə. Və deyib hər dəfə günah eləyəndə bunlar Allahla bağladığı müqaviləni pozurlar deyə bu olur günah. Başqalar deyir, mən dindar deyiləm. Mən dindar deyiləm. Mən başqa cür yaşayıram. Qardaş, fərqi yoxdur. Sən dindarsan ya dindar deyilsən. Günah insan adlı varlığa zərbə vuran şeylərə deyilir. Əqidəsindən asılı olmayaraq. Dində oldun ya olmadın. Başı divara vuranda başın ağrıyır. Dinə, yox, mən dindar deyiləm. Mən başımı vururam, yaxşı olacaq. Mənə istəyir. Sizə olmaz baş vurmaq divara. Elə şey var. Əqidən nə olursa olsun, qaydadır. Baş divara dəyəndə baş ağrıyır. Beyin sirkələnir. Qaydadır bu.
Bunun etiqadla nə əlaqəsi var heç nə? Hamının başı əzilir. Cəmaət elə bilir ki, seçim məsələsidir. Məsələn, mən özüm bilərəm, o düzün, özüm bilir, amma ki, bil ki, bu günə düşürsən sən. Oturursan damarlarını kəsirsən, bir deyirəm, ay bala yazıqsan. Deyir, özüm bilərəm, can mənimdir, bu da qopdu, düşdü yer. Can mənimdir, məndə hərdən olur, belə, bunu hara, bura. Düzdür. Allah köməkçiniz olsun. Sən deyəsən ki, can mənimdir. Bu seçim əqideyə bağlı məsələ deyil. Günah zatən insan bədəninə, insan ruhuna, insanın həqiqətinə zərbə vurmaqdır. Cəmaat elə bilir ki, bəzilərinin zövqü dinlə uyğunlaşır. Onlar din yolunu seçiblər. Allah da onlara nələrsə haram buyurur. Hədisə baxın siz Allah. Ləv ləm yənhə Allah subhanəhu an məharimihi ləv vəcəbə ən yəctənibə həl aqil həl aqil buyurur ki, əgər Allah nələrisə haram bilməsəydi, ələləsəlam buyurur. Allah nələrdənsə bu haramlardan insanları çəkindirməsəydi, yenə də ağıllara vacib olardı ki, onları tərk eləsinlər. Adamlar elə ağılla da fikirləşərlər ki, bunu eləmək olmaz. Bu zərərlidir, insan kimi, mənim insani kimliyimə zərbə vurur. Bütün günahları ağlınıza vurun, görün ki, zərərləri nə qədərdir, hamısını. Deyim, mən dindar deyiləm, mən bu əməlləri eləyirəm. Siz dindarsınız, hə, siz olmaz bunu eləmək. Sənə də olmaz eləmək, sənə də olmaz. Çünki sən insansan. İnsansan və bu sənə zərbə vurur. Dindar oldun, olmadın. Deyirsən, mən dindar deyiləm. Mən onlar tonqalın içində tutularım. Tonqal mənə yandırmaz da. Mən dindar deyiləm. Deyirsən, yox, odun içində atırsansa dindar. Əqidəyə bağlı məsələ deyil. Bunun həqiqəti belədir ki, sən insansan, bu səni yandıracaq. Günahların hamısı belədir. Peyğəmbər buyurur ki, Əl-həyəu xeyrun kullu. Yəni, ənəl-həyə yəkuffu zəddin və mən la dinəllə anil qəbih buyurur ki, həya xeyrin özüdür. Xeyrlərin hamısıdır. Yəni, deyir, həya insanı istər dindar olsun, istər dindar olmasın, bütün pisliklərdən qoruyur. Yəni, həya tam üçün lazımlı bir xüsusiyyətdir. Hamıya lazım olan bir xüsusiyyətdir.